Salmanın evinə gəlmişlər. Salman bilirsiniz kimdir? Salman Peyğəmbərin səhabəsidir. Qonaq gəlmişlər evinə səhabələr. Salman baxdı, evdə başqa bir şey yoxdur. Duzla, çörəkdən başqa bir şey yoxdur. Üzün tutdu qonaqlara, dedi, mən bax, evimdə duzdan, çörəkdən başqa bir şey yoxdur. Peyğəmbər də bizə belə başa salıb ki, evimizə qonaq gələndə özümüzü əziyyətə salmıyor. Nəyimiz var, onu qoyun orda. Evi əziyyətə salmıyor. Özünüzü əziyyətə salmayın. Evində nə var, qoyun ortaya. Qonaqlıq, ünsiyyət qarına görə qurulmasın. Ünsiyyətlər qarına görə qurulmasın. Allah bunu qəbul eləmir. Ünsiyyət sırf şəxslərə görə qurulsun. Bir-birinizi görəsiniz. Fikir verirsiniz, elə get-gedə də qonaqlıqlar azalır. Soruşun yaşlılardan 15 il bundan qabaq. Mənim sizə əvvəlcədən deyirdilər ki, evə qonaq gələcəm. Qapı döyüldü, açırdın, gördün, qonaq girdi içəri. İndi ondan əsər alamət qalmıyor. Qonaq gəlməmişdən qabaq 5 gün qabaq xəbər göndər. Çünki yemək hazırlanmalı, nəsə elənməli, evdəkilər mütləq əziyyətə düşməli. Get-gedə qonaqlıq da azaldı, dəyəri verdi əlimizdən. Gözəl bir dəyər əlimizdən çıxır və çıxmaqdadır. Çox azalıb qonaq gedib gəlmək. Qohumlar arasında qalsın, dost tanışlar bir-birinə qonaq getsin evinə, var bunlar. Çox azaldı. Qarın üstündə qurulmamalıdır ünsiyyət. Gör, nə həddə gəlir çatır ki, bir oğul atasına deyir, ata, mən şərab istəmirəm süfrəmdə verilsin. Deyir, bala, şərab verməsəm kim gələcək toya? Əgər bir toya ki, şəraba görə gəl, niyə ünsiyyət qurursan onunla? O sənə ona görə ünsiyyət saxlayırsa, mənim əziz qardaşım, niyə qurursan elə insanla ünsiyyət? O süfrədəki çörəyə görə gəlir sənin süfrəbə. Üstə gəlməsin. Gələk ünsiyyətlər, baxın, şəxslərə görə qurulsun. Get-gedə bunun zarafatla da yığışdıraq bunun kökünü. Məsələn, göz adam çağırır, qonaq çağırır, evdə nə olacaq? Yemək nə hazırlayırsınız? Zarafatla deyil, yarı zarafat, yarı ciddi. O deyəndə, hə, filan yemək ciddiyə alır. Deyəndə yoxdur, deyir, hə, zarafat edirdim, sən də hər şey ciddiyə alma. Belə zarafatlar yığışdırılsın, yaxşı şey deyil belə. Get-gedə ünsiyyətlərimiz pozulur. Birimizi qapısını döymürük. Salman dedi, Peyğəmbər bizə belə buyurub ki, evində nə var gətir qoy qonağın qabağına, da özü əziyyəti salma. Deyib, Salman bunu deyəndən sonra o qonaqlar, baxdılar görə duzdan, çörəkdən başqa bir şey yoxdur. Axı, biri dözmədi, qayıtdı, göy-göyərti olsaydı, nə yaxşı olardı, biraz çörək yiyərdi. Salman gördü, da bu danışır. Evində deyib, bir su qabı vardı, getdi bazarda, girov qoydu onu, biraz göyərti aldı, gəldi. Qabını girov qoydu amma. Deyib göğərtini qoydular, çörəyi qoydular, duzu qoydular, yeməyi yedilər, qutardılar, yiyib qutarandan sonra həmən o şəxs ki, danışmışdı, nə yaxşı olardı, nəsə olsun, ye, o qayıtdı yeməyi qutarandan sonra. Allah sənə şükür olsun ki, bizi aza qani olanlardan qərar vermisən. Salman deyir, baxdı ona, dözə bilmədi Salmandı. Deyir, sən aza qani olsaydın, mənim su qabım girovda olmazdı ki. Sən aza qani olan insan deyilsən axı.